Xəbər verdiyimiz kimi bir neçə gün öncə Tovuzda intihar edən 17 yaşlı məktəbli Elmir Aslanovun cənazəsi oxuduğu məktəbdən son mənzilə yola salınıb. Bununla bağlı görüntülər sosial şəbəkələrdə paylaşılıb. Bu görüntülər hər kəsi kədərləndirib. Qeyd edək ki, Elmir Aslanov Düz Qırıqlı kəndindəki bir sayılı orta məktəbin 11-ci sinif şagirdi olub. O, bir neçə gün əvvəl keçirilən və nəticələri ali məktəbə qəbul prosesində əsas götürülən buraxılış imtihanında 256 bal yığınmış. Məlumat üçün bildirək ki, Aslanovun atası bir neçə il əvvəl vəfat edib.